dəlsiz qıza. Baba adam dədəsiz uşağı belə vurma. Əli qalxıq cadələr olsun. Hanım var, yoxsa deməyəcək. Divar adamı qabaqdan gəlib vuralar. Ha o gəlir, mən özümü amadə elərəm. Divar mənim havasım olmuyor. Biri daldan gəlib mənim başımı çəkər. Digəyə döndü, baxdı. Dedi, əvvəldə deyidi, yaxı Əliyəş, mən olacaq, birdən gördü başını çəkir. Belə baxdı, gördü bir qəlbi gürcüsə, qəzəbli ərəb. Uşaqdı da, halı yox idi, tavanı yox idi. Qorxusundan durdu, əvvəli qödüsünə səlam. Salam. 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 Dedi mən buna salam versəm məni vurmaz. Aa, Əli qalxızdı qızım. Vurub sili. Elə ki sili dəydi balanın üzünə. Ağzı üstə yıxıldı tikanların üstünə. Durdu bir dəfə dedi, yandım əm o əvvəl bə. Diyar yerdə sələni qaldır, qarım ucad edən həsən. Mən xarabədəm o xeydim, mən doxtəri yəziddən o xeydim, çıraqlara görə mən bunu dedim. Bilseydim bu cür olacaq, valla incidməzdim sizi. Valla anızı qatmazdım, rəzü yana yerində məni dua elə. İcazə verəndə iş xarabıya getməyim, elə rozənin darına deyim. Yatım şaf, dey elə ki zət, əlin atdı qəmçiyə. Məni bilirsən, elə bilirsən adamcısa, gedib dadaşıma deyəcəyəm. Qoy yetişim qarımanə, gedib dadaşıma əli yetişmələ deyərəm məni bu bildi. Gedib əmumə bərbəcə deyərəm, hesabıma yetişəm. Bunu deyəndə əlin atlı qəmçici, istədi taziyan ilə bura. Sətrin yoldaşı bir tez əlimi yattım. Dedim baba evi dağlan da mədən çək. Uşaq deyil qorxusundan ölür, nə işim var? Yətim belədir axı. Sən istəyirdən mənə baxı, mənə bax. Mənə bax. Yətim axı belədir. Yətimə hər kəs məhəbbət eləsə, görərsən ürək sınar. Ehsasatı olar, boynum bura gələr, onun yanında dayanar, məmnunəm. Ərəb deyim, mən ki dedim, vurma bu uşağı. Deyir, qəyə ki, məndən məhəbbət gördü. Gördüm, yavaçsanı gəldi mənə də ərəb. Dedi, ərəb, mənim əqqimdə yaxşılı qələdim. Qoy sənin əqqimdə bir dənə dua edəyim. Nə mənə? Deyir, gördüm, deyə ərəb, Allah səni balo, mənim çıxıb. Dedim ki, səvar ol mərkəbə. Halız var Rozəri dalına, yavaşızdı. Səvar ol mərkəbə. Seyyid, əmmən Zeynəbə qadır bağışlar. Gəl
səvarım, mərkəbimə səni aparım. Verdi cavab, yaxşı mürüvvətli şəxsisən. Amma bu yerdə mən tübün işləri var. Naməhrəm ilə bir atan bilməz Hüseyin qızı. Əmməm deyib bu bir əməlin çox qonahı var. Dedim balaca bala yol uzun deyə. Axı bey belə yolu bənə cür gələrsən. Bu tikanlıq arasında özümə yol açaram. Siz sürün atlarısı məndə piyadı. Mən səndən gəlsəm Əli Əkbərin üzünə baxa bilmərəm. Can Bir bahəm, bir qədim sızıntılara gedə qonaq olaq. Ağlama, ağlama, ağlama. Bu məxsusən ağlıyor lən nənələrindir, ama xanım Zəhra müştəridir. Doyunca dədə görməyəm, balam, səni Allah'ım yoxşama desin, Zeynəb dolanı ya, dolanmasın bu məclislər olmaz. Ay, yarısın məndən çox dövlət, balam, qəmçilər atda qalan, balam, dərdim birinə deyə bilməyəm, balam, gizlin dərdi ürəkdə qəbrə gedəm, balam, birin deyib çabab olasan, açından ölər. Qaldı karvana. Hələ təzə 2-20 dəqiqədir. Mən də Rozəni 3 dəqiqəyə, 4 dəqiqəyə bağlayacağım. Xanım Rükəyyə xatir, da bu gecə bu mətsi heç kəs bozmasın ha. Xanım Rükəyyə xatir, xanım Rükəyyə xatir, xanım Rükəyyə xatir əyləş abi bir cəb. Xanım Zeynəbə xatir əyləş. Hər kəs Həzrəti Zeynəbə ehtiram qaildi əyləş. Qulaq as. Karvana gəldilər. Mən ölüm, mənə bax. Bunlar ikisi gedeylər. Bunlar ikisi gedeylər. Birdən Zədrin yoldaşı deyim, mən təzmin elədim, Zədr qəbul eləmiydi. Dedim, işin olmasın, da gələr, gəl biz gedək. Birdən dönüb belə dala baxanda gördüm, bu uşaq yoxdi. Ah, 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 can, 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 can. Öleydim mən. Öleydim, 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 öleydim. Rozədə, dayı rozədə olar. Ah, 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 ah. Canım ölsün, canım ölsün. Ev yox deyilə, mənim də vizəm olsaydı, onun kimi rəyim keçərdi. Qəşş elədi, mən gələk öleydim. Mən gələk öleydim. Dey, döndüm, baxdım, gördüm, bu uşaq yox deyil. Müstərib oldum. Dedim Allah bu uşaq birdən qaçar fərar elər. Mən zədrinəm başaram mərəm. Bunlara nə cavab verirəm? Tez mərkəbi dolandırdım. Mən ölüm aram aram. Bulaq az bir dənə deyim sənə. Mərkəbi dolandırdım. Tündü gəliyəm bu uşaq ətmən qorxusundan qaçım. Gəldim gördüm baba nə qaçmaq. Oturub yerəm.
başındakı məcəri yarı bölüm. Yarısını saxlayıb başımda, yarısı ilə ayaqlarını yarazım. Tikanları çıxardıqca dey əliyə kimi. Dərbə dərbə cəlb, çöllərdə qalmışım. Belə bacı qardaş qalmışım. Yetişdi karimanə, sözü deyən bu sinəni yox, amma bu sinə mənim min evimi yıxıb, bətər bəni yandırdı vaxtı. Yetişdi karimanə, hamıdan qabaq Zeynəb qolun açdı, dedi balam mənim qucağıma gələr. Leyla qolun açdı, dedi Əli Əkbərə görə mənim qucağıma gələr. Ümmə Kulsum dedi yox, məni çox istəd. Hamıdan axırda utana utana, bu babda yavad canı qoluna. Dedi Əli Əsgərə çox lay lay deyim, mənim qucağıma gələr. Gördülər rüqəyyədə rubaqə bəyə, eynə Zeynəbə bəyə, eynə eynə eynə. Elə müstəqim gəldi də yandı yaralı başın qabağı. Bir cümlə dedi bax, baba, əmməmdən küsmüşəm. Baba, əmməmdən küsmüşəm. Baba, məni dəyi qalcələrdə baba. Baba, ayaqlar batı, qabadı, dölmüşəm baba. Baba, üzümə silim, ürümlər baba. Əgər yorulmayım, sadə görüm o sən. Baba gərə üzüyü qoyasan mənim üzümə. Ən neyzədən, əndi yerə sultan. Hardan? Rahşamda, hamı dizi üstə iləşsin. Üzüm əğuzun altına, xanım rüqəyyəni ehtiraminə xatir. Həzrət Zeynəbin ağaran saçlarına xatir, 10 dəqiqə heç kəs təkan yeməsin. Xanım Zeynəbə xatir, düz 10 dəqiqə, 11 dəqiqə olmaz. 10 dəqiqə bax qadaları üzrə, elə bu cür dizi üstə iləsin.